Əuzü billahi minəşşeytanir-racim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil-alamin. Vəssalatu vəs-salamu ala rasulillahi l-amin və aliyt-tayibinəttahirinəlmuntəcəbin. Əziz izləcilərimiz, sizləri surələrin fəziləti verilişində xoş gördük. Biz bu verilişimizdə Qurani-Kərimin 39-cu surəsi olan Zümer surəsi haqqında danışacağıq. Zümer surəsi Məkkədən nazil olan və 75 ayədən ibarət olan surələrdən biridir. Bu surənin fəzilətində ə, Peyğəmbər s.ə.v.dən hədis ə, var, buyurur ki, hər kəs Zümer surəsini qiraət edərsə, Allah Taala qiyamətin günündə onun ümidini kəsməz və Allah Taala ona Allahdan qorxan, yəni xəiflərin savabını ona əta edər və ə, ə, həmin ə, qarini, yəni Zümər surəsini oxuyanı cənnətlə mükafatlandırar. Və İmam Sadiq əleyhissalamdan başqa bir riwayatda buyurulur ki, hər kəs Zümər surəsini oxuyarsa və onun kəl kəlmələrini aram, sərbəst ə, şəkildə öz dilində ə, deməli cari edərsə, yəni ə, gözəl şəkildə oxuyarsa, Allah təala dünyada onun başını ə, uca edəcəkdir və axirətdə onu ən uca mərtəbələrdə ə, qərar verəcəkdir və Allah Tala ona sərvət ə, bəxş edəcəkdir. Və o cümlədə onu öz qohumlarının arasında ə, ə, deməli əziz ə insanlardan, sevimli insanlardan ə, qərar verəcəkdir. Və onu dünya və axirət qorxularından ə, uzaq edəcəkdir və cəhənnəmin o hərarətin ona haram edəcəkdir. Və o cümlədən İmam Sadiq ələsəlan buyurur ki, Allah Taala həmin şəxsə ə, cənnət əta edər və ona cənnətdə ə, böyük bir saray və o saraylarda sarayımlarla birgə bağlar və çaylar əta edər həmin şəxsə. Yəni Zümer surəsinin bu qədər əziz izləcilərimiz, Allah tərəfindən savab verilir onu əta edənə. Bunu da qeyd etdim ki, Zümer surəsi həmin kafirlərdən, yəni cəhənnəm əhlindən həm də cənnət əhlindən ə, söhbət açılır burada. Əl-Əl-Xusus cənnət əhlinə mələklərin salamı, ə, yəni onlar cənnətə daxil olan zaman onlara necə salam veriləcək və onlara öz yerlərinin göstəriləcək. Və o cümlədən kəfirlərin e, necə əzabla qarşılanması və onlara necə cəhənnəmi təqdim ediləsi formasını bu surədə demək olar ki, qeyd edib. Allahutaala bizləri bu surəni oxuyub e, onun cənnətinə və cəhənnəminə iman gətirən şəxslərdən bizləri qərar versin inşallah. E, bu surənin fəzilət və bərəkətləri haqqında hədislərə baxarkən buyurulur ki, bu surət insanlar arasında ında məhəbbəti artıran surə kimi də qeyd olunmuşdur. Yəni hədislərdə İmam və peyğəmbərlərimizdən hədis ə, bu, bu formadadır ki, bu surəni çox oxuyun ki, Allah Taala sizlərin bir-birinizin arasında ülfət və məhəbbəti artsın. Və ə, başqa bir Bərəkət də bundan ibarətdir ki, bu surə ayaq ağrılarına deməli şəfa edən surələrdən biridir. Bir nəfər İmam Hüseyn əleyhissəlamın yanına gələrək ayaq ağrılarından şikayət etdi İmam Hüseyn əleyhissəlama və İmam Hüseyn əleyhissəlam da onun cavabında buyur, buyurdu ki, ey mömin sən təəviz oxumusan ə e, buyurdu ki, "Xeyr, oxumamışam." O zaman İmam e, Hüseyn əleyhissalam buyurdu ki, e, "Buyurdu, bunu oxu. Bismillahivə billah vəsəllamu alə rasulillah." Və o zaman bunu ki oxudun, O zaman Zümer surəsinin 67-ci ayəsini oxu. Allah Taala sənin ayaq ağrılarını tez bir zamanda uzaqlaşdıracaq. Əlbəttə həmin insan İmam Hüseyn əleyhissalamə şikayət elədi ki, mən namazlarımı belə ayaq üstə qıla bilmirəm və çox narahatam. O zaman İmam Hüseyn əleyhissalam peyğəmbərimizin gözəl nəvəsi və 3-cü imamımız bunun cavabında buna Zümer surəsinin 67-ci ayəsini oxumağı tövsiyə etdi. Allah bizləri də ə, bu suralara iman gətirib ə, və bu suralara əməl edən insanlardan bizləri qərar versin inşallah. Gələn verilişlərimizdə görüşmək ümidi ilə sizləri Allah'a tapşırıram. Assalamu alaykum və rahmetullah və bərəkatu.